Bura Sumqayıtın Poxlu dərəsidir. Baxın görün nə gözəldir. Camaat palçığın içində yatır. Palçıq. Küçələr pis gündə. Poxlu dərədir bura. Baxın görün yollar nə gündədir. Burada adam yaşayar. Yaşıl dərə yox. Promoy bura poxlu dərədir. Qoycum ünsünəsə də. Bəlkə asfalt çəksin də. Kimisə insafı gəlsin, bura asfalt çəksin də buralara. Nə olar ki? Yazıqdır da burada yaşayanlar. Bura zibil atma. Həqiqi bax, gör nə gündədir. Mən səsim düşdü interneti. Mən gəl səsim.